May ayının 21-də Yaponiyanın Hiroşima şəhərində baş tutan böyük yetkili ölkələrinin görüşü Zelenskinin çıxışı ilə yadda qaldı. Zelenski çıxışı zamanı Baxmudun Rus silahları tərəfindən işğal edildiyini etiraf etdi. Rusiya ordusu bugün Baxmudun hər yerindədir. Hansı mövqelərdə olduqlarını hərbi sirri pozmamaqdan ötürü açıqlamayacağım. Amma Baxmudun məğlubiyyəti qaçılmazdır. Bu məğlubiyyət bəyanatının ardından çıxış edən Amerika Prezidenti Joe Biden isə qəribə açıqlama verib. O bildirib ki, Baxmud mühasirəyə alınmış və itirilmiş ola bilər. Amma önəmli olanı bu ki, Rusiya ordusu böyük itkilər verib, çoxlu sayda tələf olanlar var. Ukrayna Prezidentinin mətbuat katibi Sergey Nikiforov ölkə lideri Vladimir Zelenskinin güya Baxmudun Rusiyalılar tərəfindən ələ keçirilməsinin təsdiqlənməsinə dair mətbuatda yayılan bütün məlumatları təqzib etdi. O bu barədə məlumatı öz Facebook hesabında paylaşdı. Bəs Baxmud şəhəri kimin nəzarəti altındadır? Ukraynada son durum necədir? Mən daha öncə də demişəm ki, Baxmudda baş verənlər fonunda hər addı məl atmaq strateji oyun idi. Əsas niyyəti isə Baxmudu ələ keçirmək idi. Və buna Prigojin, onun oğlanları və Rus ordusunun nail ola bildi. Dəfələr Yevgeni Prigojini xəbər saytları, kanallar satqın və qorxaqlandırıb. Amma çox az adam onun bunu niyyə etdiyini anlayırdı. O Baxmudu tərk edirik deməklə Ukrayna tərəfinə öz güvən verdi. Onları dəf etmənin yolunu tapdı. Vagnerçilər 5000-dən çox Ukrayna hərbiçisini yox etərək Baxmudu ələ keçirdilər. Böyük hünər sərgilədilər. Bu şücaətinə görə Yevgeni Prigojinə xalq qəhrəmanı adı verilməlidir. Я хочу сказать спасибо российскому народу, который нас поддерживал. İndi mən sizə daha bir proqnoz verim. Növbədə Kramatorsk və Slavensk rayonları əsas hədəfdir. Ukrayna tərəfi Baxmud uğrunda mübarizə aparmaqdansa ətraf rayonlarda gücləndirmə işləri aparsalar yaxşıdır. Zelenskinin qərb müttəfiqləri qarşısındakı çıxışlarını hamımız xatırlayırıq. Baxmud itirilərsə döyüşü uduzmuş olacaq deməsinin ardından ötən gün Baxmud əldən getdi deməyi orduda ruh düşkünlüyü yaratdı. Sonradan nə qədər bu məlumatı təqzib edib yanlış anlaşılma kimi cəmiyyətə yeritmək istəsələr də artıq gecidir. Zelenski anlamır ki, Ukrayna Amerika qərb ölkələri və NATO üçün sadəcə poligondur. Nə qədər Zelenski prezidentdir, rəsmi Moskva ilə Kiyev arasında danışıqlar olmayacaq. Переговорный процесс возможен, но без Зеленского. Ukraynada fəaliyyət göstərən həmyerlimiz jurnalist İdrak Cəmalbəyli də öz video müsahibəsində Zelenskinin çıxışının yanlış anlaşıldığını və hal-hazırda Baxmud uğrunda döyüşlərin davam etdiyi barədə Mediapostda açıqlama verib. Rusiya tərəfinin Baxmudun tam ələ keçirilməsi barədə verdiyi məlumat yalandır. Hal-hazırda da Baxmudda döyüşlər gedir. Mən özüm ötən həftə 3 gün ərzində Baxmudda oldum, Baxmud ərazisində oldum. Demək olar ki, şəhər yerlə yeksan olunub. Şəhərdə sağlam bina tapmaq belə çətindir. Bəli, hal-hazırda da orada döyüşlər gedir. Ukrayna silahlı qüvvələri şəhərin müdafiəsi uğrunda vuruşur. Bütün bunlar artıq Baxmudda vuruşan ÇVK Wagner'in rəhbəri Prigojin də bir neçə dəfə Baxmudun tam ələ keçirilməsi barədə məlumatlar verib və bütün bunlar yalandır. Qeyd etdiyim kimi hal-hazırda da şəhərdə gərgin, qızğın döyüşlər gedir.